Müqəddəs Ramazan ayının bərəkəti bizləri əhatə etməkdədir. Elə saatlar var ki, o saatlarda edilən dualar əsla geri çevrilməz. Onlardan biri yağış yağarkən, digəri orucu açarkən edilən dualardır. Bu iki saatin üst-üstə düşməsi Allahın bizlərə bəxş etdiyi mərhəmətidir və bağışlanmağımız üçün ən gözəl fürsətdir. Hər damcısını mələklərin yeryüzünə gətirdiyi nurlu yağış və mükafatı yalnız Allaha məxsus olan Ramazan orucu. Bunların səbəbindən məhrum olmaq olmaz.